ihtiyatlı olun. Qarlı buzlu havalarda etibarlı avtomobil istifadə etmənin ilk şərti rezin şinin havasının endirilməsi ilə başlayır. Bundan başqa, qar və buz üzərindəki etibarlı avtomobil idarə etmək üçün qış şinləri də vacibdir. İstifadə olunan avtomobilin 2 və ya 4 təkərdən çəkişli, hətta zəncirli belə olması sürüşkən səthlərdə hər zaman köməkçi ola bilməz. Ehtiyatlı olun. Ehtiyatlı olun. Dayandırma şiddəti və sükanı çevirmə tərzi buz üzərində avtomobil istifadə edərkən ön plana çıxır. Avtomobilə uyğun sürətlə sürmək, qaz pedalına lazımi qədər basmaq, əyləc sistemindən çox istifadə etməmək, təşvişə düşməmək və mümkün olduğu qədər qarşıda gedən avtomobildən uzaq durmaq sərt qışın buzlu yollarına tab gətirməyin ən düzgün yollarıdır. Ehtiyatlı olun. Ehtiyatlı olun. Ehtiyatlı olun.